70 manat pul verəcəm, 70 manat salyar qavuracam. Dispetçer işlədən onlar, mən dispetçerlərlə onların əvəzinə əmək haqqı verəcəm. Özüm də pulsuz pərəsiz çıxıb gedəcəm evə. Bu belə olmalıdır. Kanalımıza müraciət edən Elşan Səfərov bildirir ki, Xaliq Faiqoğlu MMC-də 2019-cu ildən avtobus sürücüsü olaraq çalışıb. Şikayətçi bildirir ki, onların adına əmək haqqı kartları verilsə də bundan xəbərləri olmayıb. Xəbər tutduqda isə onlara çatmalı olan məbləği tələb ediblər. Elə bundan sonra MMC rəhbərliyi tərəfindən hədələrlə üzləşib. Mən Səfərov Elşan Rafiqoğlu 2019-cu ildə müqavilə əsasında Xaliq Faiqoğlu MMC-də 119 nömrəli marşrutda avtobus sürücüsü işləmişəm. Adıma 269 manat maaş kartı olubdur. Bundan xəbərimiz olmayıb. 6-7 ay bundan qabaq biləndə ki, adımıza maaş kartı var. Buna görə müraciət eləmişik ki, bizim maaşlar verilsin. Bizə nəqd xəttdə işlədiyimizə görə heç bir maaş verilməyəcəyini dedilər. Bir neçə sürücü şikayət elədikdən sonra maaş kartlarım gətirib verdilər özümüzə, özlərində saxlamadılar da. Verdilər özümüzə, dedilər pul köçəcək kartımıza, bugünə qədər də pul köçməyib. İndi pulumuzu istəyirik, deyirik bizim maaşlarımızı 24 aydır sən mənim müqavilə əsasında işlədirsən. Günlük planımızı vermişik, 5 manat, 10 manat nə qalıb özümüzə qalıb. Aylıq maaş yazılıb da onu da vermişsiniz, imtina edirsiniz verməkdən. Deyirlər, verilmir də, bir sözlə maaş verilmir. Gedin, hara şikayət edirsiniz, neyini hiss edin, sizə heç bir maaş verilə bilməz. Biz aidiyyatı orqanlara müraciət eləmişik. Faiq müəllimin dediyi kimi, mənə heç kim heç nə eləyə bilməz. O prinsiplə də bu işlər gedir. Maraqlanan yoxdur. 15-20 gün bugün sabah olacaq ki, qurumlara xəbər vermişik, bunlar da zəng eləyir. Bir dənə onu deyirlər, şikayətimizi götürür. Vəssalam, nə əmək haqqımızı verirlər, nə bir şey. Ancaq, nə bilim, mənə deyirlər narkoman adı qoyublar, narkomansan. Nə bilim, lazımsız polislər zəng eləyir, plan uğurramsan. Nizam oranın mətbuat katibidir, nə dinə məhzəbə qulluq eləyirlər. Xəzər TV-də deyir, küllü miqdarda pul mənim səyib, nə bilim, neyini, bu boyda şər, böhtan, nə, 130 manat, 150 manat plandır, maaşımı 24 aydır maaşımı verməyib, əlimdə hər gün bunlara 150-160 manat pul verəcəm, 70 manat salyar qavuracam, dispetçer işlədən onlar, mən dispetçerlərlə onların əvəzinə əmək haqqı verəcəm, özüm də pulsuz pərəsiz çıxıb gedəcəm evə, bu belə olmalıdır. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənir və ona kömək edilməsini xahiş edir. İmkanım olmayıb, bir dəfə götürmüşəm 150 manat plan, demişəm maaşımdan çıxarsınız. 24 aydır maaşım 7000-ə yaxın pul eləyir. Verməmsiniz ki, çıxda 7000 mən, sənin mənə verəcəyim var. 150 manat da götürmüşəm, 7000-dən çıxdı 150 manat. Bu küllü miqdarda pul mənimsəmədi. Küllü miqdarda pul mənimsəyən özlərdir. Xaliq Faiqoğlu MMC vergidən yayınan 240 manat, 270 manat plan verilibdi pandemiyadan qabaq. 240 manata nə vergi verib hökumətə? Canımız çıxa-çıxa işləyib vermişik. Dövlətin vergisindən yayınan özüdür. Bu işlərin hamısının üstü açılmalıdır. Görsünlər kim səhvdir, kim düzdür. Bəli, yoldaşım dediyi kimi, mən də Quliyev Yunis Vaqifoğlu. Mən də 2018-ci ildən şirkətdə işləyirəm. Çoxdan işləyirəm, bu 2018-ci ildə müqavilə bağlayıblar. O gündən bir günə mən də maaş görməmişəm. Kartı verib, şikayət ondan sonra yoldaş demişdir, kartı payladılar bizə 3-4 ay bundan qabaq. İstə kartda maaş köçürüləcək. Onu aldatdılar, vermədilər. Biz haqqımızı istəyirik. Yoldaş nə var hamısını dedi, hamısı da təsdiq edirəm. Bizim haqqımızı versinlər. Müqavilə istəyirsən, müqavilə bağlanıbdır, mənə o müqavilə verilməyirdi. Mənim savadım yoxdur, anlayışım yoxdur, mən bilmirəm.
müqavilə ilə iş necə olur, nədir? Bugünkü gündə maraqlanıram, o bağlanan müqavilənin biri məndə olmalıdır, biri də şirkətdə olmalıdır. Müqavilə verməyiblər, mən bilmirəm ki, mən necə işləyirəm. Deyirəm, deyirlər, gəl qol çək götür. Onu mənə vaxtında verməliydilər, vermirlər. Ondan da boyun qaçırırlar. Xahiş edirik. Bizə kömək edin.